Milli Hidrometeorologiya Xidməti havanın dəyişəcəyi barədə xəbərdarlıq edib. Bakıda və Abşeron yarımadasında fevralın 23-ü axşamdan 25-i səhərədək havanın ara bir yağıntılı olacağı, sulu qar yağacağı gözlənilir. Fevral ayının birinci yarısından fərqli olaraq, ikinci yarısında daha tez-tez ölkə ərazisinə arktik hava kütələrinin daxil olması nəticəsində hava şəraiti qeyri-sabit və yağıntılı keçir. Növbəti soyuq dalğanın fevral ayının 23-ü axşamdan başlayaraq ölkə ərazisindən keçməsi proqnozlaşdırılır. Belə ki, 23-də axşam əvvəlcə Respublikanın şimal və şərq rayonlarında, 24-də isə demək olar ki, əksər rayonlarda hava dəyişəcək, havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı inəcək, yağıntı əsasən sulu qar və qar şəklində gözlənilir. Bu proses şimal-qərb küləyinin güclənməsi ilə müşahidə olunacaq. Qeyd edək ki, Bakıda və Abşeron yarımadasında havanın temperaturu 0-3 dərəcəyə dək inəcək.